Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şah balı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Paytaxtın Yasamal rayonu Moskva prospektində polis qəzada vəfat edib. Sumqayıt şəhər polis idarəsinin əməkdaşı polis kapitanı Quliyev Vasif Quluoğlu idarə etdiyi 90PT974 dövlət qeydiyyat nömrəli xidməti avtomobillə idarə etməni itirərək səkiyə çırpılıb. Nəticədə avtomobili aşırıb. O, hadisə yerində ölüb. Baş dövlət yol polis idarəsindən bildirilib ki, 1988-ci il təvəllüdlü Quliyev Vasif Quluoğlu xidmətdən kənar vaxtı idarə etdiyi avtomobili maneəyə vurma nəticəsində aşırıb. Faktla bağlı araşdırma aparılır.